Keçək mövzumuza. Deməli, Azərbaycanda 3 tip yazıcı var. Birinci tip biz onları məmur yazıcılar adlandıra bilərik. Kimdir onlar? Onlar baş redaktordular, baş nazirin humanitar məsələlər üzrə müavinidirlər. Müxtəlif dövlət orqanlarında mətbuat katibidirlər. Belə yerlərdə işləyirlər. Yəni, mətbuat katibi olan var. Baş şəhər icra hakimiyyətinin mətbuat katibi olan var. Sonra Nazirlər Kabinetinin mətbuat katibi olan var. Vergilər Nazirliyində işləyənlər var. Demək, bunlar işləyirlər dövlət orqanlarında. Təbii ki, onlar ölkədə baş verən heç bir prosesə münasibət bildirə bilməzlər. Həm yazırlar müxtəlif ikinci, üçüncü, dördüncü dərəcəli mövzulardan, hansılar ki, o mövzularda həm gündəmdə qalmaq olar, həm də o xalqın həssas nöqtələrinə toxunmaq olar. Erməniləri söyməkdir, ondan sonra farsları söyməkdir, borçalı məktəblərindən yazmaqdır, borçalı türklərindən yazmaqdır. Sonra Təbriz mövzusudur ki, yəni bu mövzular onlara imkan verir ki, həm gündəmdə qalsınlar, həm özlərin yadçı hiss eləsinlər, həm də ki, belə, arada da olur ki, hansısa bir yadçı haqqında yazırlar. Amma effektivlik dərəcəsi onlarda çox aşağıdır. Yəni, heç bir onların təsir imkanları yoxdur. Necə təsir? Yəni, əlbəttə ki, əllərində onların administrativ resurslar var. Özləri haqqında yazılar yazdırırlar. Öz vəzifələrindən istifadə edib, tamaşaları, yazdığı əsərləri Azərbaycan teatrlarında tamaşaya qoyurlar. İşçilərin ora göndərirlər. Hətta işçilərinə, özünə gül alıb, sonra onu götürən adamlar var. Məsələn, mən olmuşdu bir dəfə, teatrın qarşısından keçirdim. Gördüm ki, bir avtobus insan gəlibdi teatrı, hamısında qucağında gül dəstəsi var. Yəni, vəziyyətin özü biraz anormal idi. Mən bildim ki, Azərbaycanda belə şey ola bilməz. Maraqlandım, girdim teatrı. Məlum oldu ki, Hüseyin Bala Mirəlimov xəcalət tamaşası gedir. Bu gələnlər də Qaz İmal Zavodunun işçiləridir. Hərəsi bir dəstə gül alıb gəlirlər. Təbii ki, əgər oğlunun tabiçiliyində yaşayırlarsa, gəlməlidirlər və gül dəstəsi də almalıdırlar və uşaqlarını da gətirmişdilər. Sonra o tamaşadan sonra hamısı bir-bir düzüldü, qalxdı, verdilər o müəllifə o gülləri və o da özünü orada çox xoşbət hiss elədi. Amma Lermontovun belə yazıcılar haqqında bir sözü var. Deyir ki, məmur kürsüsündə əyləşən yaradıcı adamın İki yolu var, ölmək və yaxud da ölmək, yəni məhv olmaq. Məsəl üçün, kimdən, danışaq Elçin Əfəndiyevdən, baş nazirin humanitar məsələlər üzrə müavini. Yəni, bu adam öz postundan istifadə edir, Azərbaycan teatrları özünün və dədəsinin piyesləri ilə doldurubdur. Yəni, hansısa bir Azərbaycan teatrı xaricə, qastrola gedəndə bu şərt qoyur ki, mütləq mənim tamaşamı aparmalısınız. Yəni, aparmasanız mən teatrı bıraxmayacağım. Yəni, belə bir vəziyyətdir. Orada yazır, burada yazır, Rus dramda da qoyulur, nəvi mazdrama da qoyulur. Harada gəldi də, yəni, əllərində də özləri əkib, özləri də becərilər. Yəni, bu adam yazmışdı bir dənə heykəyə, adı Sarı Gəlin idi. Bu heykəyə ondan bəhs edirdi ki, güya bir tütək var. Və bu tütək bir Amerikalı alır, Amerikalı yoxsa İngilis alır, aparır xaricə bu tütəyi, asır evindən və bu tütək gecələr darıxdığından Sarı Gəlin mahnısı çalır öz-özünə. Belə bir şey yazmışdı. Mən də o adama cavab verdim ki, qardaş, yəni sən ölkənin iqtisadi inkişafından danışsan, analoq olmayan nə bilim inkişafdan danışırsan, region lider dövlətindən danışsan. Yəni, bu tütək bəy dediyin nədir, bəyənmədiyin nədir? Bu tütək birinci niyə xariciyə satılıb da, əgər ölkədə vəziyyət belə yaxşıdırsa? İkincisi, bu tütək satılıbsa, sən humanitar məsələlər üzrə baş nazirin müavinsən. Bu birinci sənin günahındır ki, bu tütəyi satıblıb. Yəni, bu sorğulanmırlar da, belə-belə şeylər yazırlar, günlərin belə fırradırlar. Əllərinin də altında bir sürü o tənqidçi var, nə bilim, nələr var, onlar da onlar haqqında yazırlar. Mükafatları da özləri özlərinə verirlər. Yəni, belə idarə edirlər. İkinci tip bizdə yazıcılar və şairlər. Bunları biz yerlə, göylə əlləşən şairlər, yazıcılar adlandıra bilərik.
Onlar neyinirlər? Onlar da belə ruhdan danışırlar. Yəni yüksək belə materiyadan. Yaradıcı prosesin özü haqqında çox belə şiddətli əfsanələr uydururlar. Yəni xoşlayırlar onu. Özlərinin ruh adamı olmaq, bu dünyada yaşamırlar. Onların fikri başqa şeydə, yerdədir. Yəni şairdilər. Belə bir obraz yaradıblar. Amma çox dəqiq adamdılar. Məsəl üçün öz haqq hesablarını çox yaxşı bilirlər. Yəni onları belə bir dənə məsəl üçün onları bazarda 20 qəpik aldatmaq olmaz yəni onlar. Yəni mümkün deyil. Məsələn, bu nəslin ən parlaq nümayəndələrindən biri Rüstəm Behrudidir. Bu, yəni, çox maraqlı bir insandır. Yəni, mənim həqiqətən istedadım olsa onun belə bir obrazını yaradardım. Çünki özü gəl-gəl deyir də. Yəni, bu elə bir insandır ki, onu heç nə artırmaq lazım deyil. Onu götürüb birbaşa qoysan romana artıq heç nə eləmək lazımdır. Hazır insandır. Bu neyin deyir? Bu məsələ üçün müsahibə verir, deyir ki, şeytan, mələk, belə söhbətlər, nə bilim, danışırlar. Bu yaxınlarda gedib Dostoyevskin ev muzeyinə, oradan şəkillər çəkdiribdir. Müxtəlif Dostoyevskin masasında filan, məbəs məkanında, orada da neysə yazıbdır. Bu adam məsələ üçün bir dəvə müsahibə vermişdi. Deyir ki, maşınımda gedirdim, uşağım mənə qayıtdı, dedi ki, ata, maşını möhkəm sür gedək deyək qabaq ki, maşına ikimiz də ölək. Bax, belə uşağındır ki, öz oyunlarını. Yəni, şey eləyib də, şəri eləyibdir. Hə, deməli, bu yaxınlarda bu adamın ad günü olubdur, Rüstəm Behrudinin. Bu da şifir alveri ilə məşğuldur, yəni stroy material satır. 3 dənə telefonum var bunun, Narmabayev, Azersel, bir də Baxsel. Hə, bir də ev tikirlər. Deməli, bu adam, məsəl üçün, belə danışır, müsahibələr verir, nə bilim, öz tənxalığından, gecə mənə qaldırdı İlham Pərisi, durdum, bir şiir yazdım, yatdım, belə boş-boş söhbətlər və bu yaxınlarda bu adamın ad günü oldu. Deməli, ad günü keçirilibdir şəhərin restoranlarının birində, təxminən 250-yə yaxın adam iştirak edib bu adamın ad günündə. Bir stolda olubdur bu paqon yoldaşları. Prokuror şairlər, prokuror, nə bilim, polis rəisi şairlər, ondan sonra kapitan şairlər, mayor şairlər, belə çoxdur da bizdə, indi yazırlar. Bir stolda oturubdur bizim ölkənin monopolistləri. Nə bilim, biri ölkəyə ağ alma gətirir, biri ölkəyə göy alma gətirir, biri piseniyə gətirir, biri şampun gətirir. O bir stolda oturubdur bunun həmkarları, məsəl üçün, şifer gətirən, taxta gətirən, şalban gətirən, şivelləri gətirən. Bir stolda oturub, belə nə bilim, bizim baş redaktorlar filan məsməyən zat və 250 adam stol belə toydu da, bir dənə bəy ilə gəlin çağır, yemək filan zat, hər şey tökülübdür. Və ad günü başlamamışdan əvvəl bunun haqqında 40 dəqiqəlik film göstəriblər, Rüstəm Behrudi haqqında film göstəriblər və bu filmdə bu adam təkdir, söhbət eləməyə adam tapır. Dağın başında oturubdur, təkdir, əl burada, mağazın altında oturub təkdir, daşın dibində oturub təkdir. Amma ad gündə də 250 adam var və ölkənin ən belə, deyim ki, tanınmış və pullu insanları. Amma belə bizdə var bu tip insanlar ki, hansı ki, öz haqq hesablarını yaxşı bilirlər və kuruqlar var, otururlar, oradan da cəmaatı çox asanlıqla aldatmağa bacarırlar. Bura daxildir. Ramiz Rövşən, əsas Afaq Məsud. Məsəl üçün, Afaq Məsud Parisdə olanda gəlib bir yazı yazmışdı ki, Sena çayına baxanda Ramiz Rövşən yadıma düşdü. Elə oldu ki, mən də onu dalınca Peterburqa getdim və gəldim belə bir yazı yazdım ki, nə qədər Neva çayına baxdım, heç kim yadıma düşdü. Amma xeyri yoxdur, çünki insanlar onları belə də görmək istəyirlər. Məsələn, biri şeir yazmışdı ki, əyağımı sallayıb Seyna çayına, Eyfel qülləsinə baxıram. Yəni, fiziki mənada əyağı Seyna çayına sallamaq mümkün deyirlər, yəni bilənlər bilir. Yəni, belə şeirlər. Onları yaxşı doluyurdu rəhmətliyi Vaqib İbrahimoğlu, onların dilini çox yaxşı bilirdi. Çağırırdı onları yux teatrına, qabaqda otururdurdular onları. Və Vaqif müəllim həqiqətən də bacarırdı onları dolamağı. O yoğun texniki işçilərinə deyirdilər ki, filan yerdə
məsəl üçün çəpi çalarsınız, o məsəl üçün yoğun mantiyoru və yaxud nə bilim orada işıqçısı çəpi çalırdı. Bizim bu dahilər də götürüb həmin anda çəpi çalırdılar. Hətta bir dəfə Afaq Məsud Ramiz Rövşəndən soruşmuş ki, Ramiz, mən heç nə başa düşmürəm axı, sən niyə çəpi çalsın? O deyir ki, valla mən də başa düşmürəm, yəni prosto elə belə çalıram da, yəni bilirəm ki, burada çəpi çalmaq lazımdır. Yəni belə bu tip insanlardılar. Hə, üçüncü bizdə tip yazıçılar, onlar çoxdur, həddən artıq çoxdur. Onlar biz aqrar elementlər adlandıra bilərik. Hə, və ya nə qədər də qeyri-etik və qeyri-insani səslənsə də, yəni bundan daha yaxşı ad onlara qoymaq mümkün deyil. Hə, onlar tamadadırlar əslində. Həqiqətən də tamadalıq edirlər, şadlıq evlərində, fulanlarında çoxsu. Kiminsə, məsəl üçün, əmsi oğlu Rusiyyətdə hansısa bazarda Palajeniyə baxır, pul göndərir, indi kitab çıxardır. Və yaxud gedir prokurora şehir payıma həsr eləyir, icra batısına şehir həsr eləyir. Rayonda Rusiyyətdə yaşayan o azərbaycanlılar var, o hansı ki 90-cı illərdə varlanıblar. İndi məsəl üçün orada bir balaca pullar var. Əsas onlara poema həsr olunur. Məsələn, biri var idi Nijni Novqorodda. O Heydər Əliyevə poema həsr eləmişdi bir dənə. Və poema rus dilinə tərcümə olunmuşdu və orada da olmuşdu təqdimatı. Burada da onun haqqında verişlər göstərdilər. Yaxşı belə təqdimat oldu. Bizdə bir dənə də şair həmin o adamın özünə poema həsr eləmişdi. Hə, poema həsr eləmişdi və poema da rus dilində çevrilmişdi. Rus dilində də bizim bir dostumuz çevrilmişdi. Və həmin o dostumuzdan da xahiş eləmişdi ki, sən bunu elə rus dilində çevir ki, orijinaldan maraqlı olsun. Yəni, o da çevirmişdilər ki, aparsınlar Nijni Novqorodda, bu kitabın özünün təqdimatı olsun. O biznesmen də orada təşkil eləmişdi bir restoran filanca. Amma absurd bir hadisə baş vermişdi. Rus kömürükçüləri o kitabı Azərbaycan Rusiyaya bıraxmamışdılar. Səbəbi də məlum deyildi. Hə, bu belə çox savadsız bir təbəqədir bu üçüncülər. Yazıqlar heç oynamağı da bacarmırlar. Yəni çox mən deyərdim ki, bu üç qruplaşmanın arasında ən elə deyim ki, yazıq belə bir qatdı da. Çoxdur. Onları ifşa eləmək çox asandır və zaten də elə də ehtiyac yoxdur. Yəni, zəhmətləri ilə pul qazanırlar, belə savadsız bir insandır, oynamağı da bacarmırlar, o yüksək materiyadan danışsın da, nə bilim, nəysə də eləsin və yaxud da elə bir rıçaqları da yoxdur, özlərini təbliğ eləsinlər və belə daha çox onlar, məsəl üçün, bu ədəbi mühitdə lətifə qəhrəmanlarına çevirirlər. Məsəl üçün, onların birindən soruşmuşdular ki, sən Markesin 100 ilin tənhalığını oxumsan, cavab vermişdi ki, yox, romanı mənə danışıblar. Belə, bu tipdə belə insanlardır. Bir də var, olmaq istəyənlər. Yəni, bunlar olmaq istəyirlər. Mən özümü də o təbəqiyə aid edirəm. Yəni, sayları çox deyil, təxminən 5-6 adam ola bilər. Amma hələ ki, olmağa müəssər ola bilmirik. Onun da bir çox səbəbləri var. Çünki həqiqətən də Azərbaycanda yazıçı olmaq çox çətin məsələdir. Çox çətin məsələdir. Ona görə ki, Azərbaycan xalqının yazıçılarla bağlı özünün fikirləri var, qəlibləri var və istəyir ki, sən ancaq o cür o yazıçı olasan. Yəni, bu artıq mən bezmişəm o münasibətdən. Heç cürə başa salmaq olmur. Məsəl üçün, xalq yalan tələb edir səndən. Deyir ki, 9 iqlim haqqında danış. Deyin, bizim mətbəximizdən dünyada gözəl mətbəx yoxdur. Erməni uğraşlar həqiqətən sarı gəlinimizi uğurlayıblar. Və yaxud Azərbaycan təbiəti qədər dünyada təbiət yoxdur. Və deyirsən, bunları denən, mən sənə bir yazıçı kimi qəbul edeyim. Yəni, müqavilə təqdim edir. İnsanlar isə arzuları var yazıçılarla bağlı və onlar da istəyirlər ki, sən onların kimi olasan. Mən söz üçün, yaradıcı prosesi ilahiləşdirəsən, sirli şeylər eləyəsən, dəlliklər eləyəsən və onlar da məsəl üçün desinlər ki, hə də belə, yazıba belə olur. Yəni, çox başıma gəlibdir, yəni ilk dəfə görüşdüyüm insanların demək olar ki, 90%-ı mənim haqqımda çox belə pis fikirdə olublar. Yəni ki,
biz elə bilirdik bu maraqlı bir insandır. Gəldi gördü ya, ayda elə belə bir adamdır. Yəni yazılar da prosto elə belə nətər olsa yazır. Yəni tamam başqa şey istəyirlər. Və tək yazıçılar deyil, bizdə bir çox sahənin insanları hansılar ki oynamaq istəmirlər. Bu problemlərlə üz-üzədirlər. Və üstəlik belə bir orta səviyyədən arasından çıxmaq belə bir yazıcı kimi çox çətin məsələdir. Yəni administrativ resurslar olmadan özünü bir yazıcı kimi təsdiq eləmək, hansısa bir fərqli geyimdə, yaradıcılıq prosesin özünə sirli məqamlar qatmadan insanlara sadəcə demək ki, mən yazıcıyam, mənim kitabım var. Bunu qəbul edən insanlar çox azdır. Çünki onlar görmək istədikləri kimi görmək istəyirlər səni. Onlar məsəl üçün istəyirlər ki, sən prosesin özü haqqında çox əcaib söhbətlər danışasan, ilahiləşdirəsən prosesləri və həqiqətən də mən bu mənada Azərbaycanda özümə bir çox düşmənlər qazanmışam. Çünki o oyunu oynamaq istəmədiyimə görə. Yəni burada danışılacaq bir şey yoxdur. 3 tipdir və 4-cü tip olmaq istəyənlər də onlar da qəbul olunmayıblar və qəbul olunmayacaqlar da yəqin ki yaxın müddətdə. Çünki proses dondurulubdur və bizim elə bir resurslarımız yoxdur ki bu vəziyyət dəyişəkdir. Burada yüzlərlə kitablar dərc olunmalıdır. Hamıya bərabər hüquq tanınmalıdır ki, bu insanlar da görsünlər ki, belə də olur. Bu da biraz vaxt alacaq. Bəlkə də gələcəkdə oldu. Hal-hazırda mümkün deyil.